Gülçin. Sen okuyanda həmişə mənim ürəyim tutulur. Bir kif olur. Görünür ki, oxumağım sənə xoş gəlmir. Yox, yox, xoş gəlir. Elə ona görə də məni bir sayaq qəm basır. Qüssə eləyirəm. Elə bizim ömrümüz başdan ayağa qəm qüssə deyil. Vallah doğru deyirsən. Ay xanımlar, nə olub ki belə qəm qüssə eləyirsiniz? Allah qoysa, ağam bugün sabah sizi ərə verər. Gedib eviyəsi, oğul uşaq sahibi olarsınız. Onda qəminiz nə olmaz? Ay tövbe, o cürə ki bizi ərə verirlər. Heç verməsələr yaxşıdır. Nə üçün ay xanım, niyə elə danışırsan? Doğru deyirəm, o cürə ərə getmək mənim xoşuma gəlmir. Heç bilmirsən səni kimə verirlər. Ərin kim olacaq? Getdiyin adam cavandı, qocadı, keçəldi, qoturdu, adam döyəndi. Bəs ay köçərə, onda daha heç kəsə ərə getməyib. Evdə qalıb, un çuvalına tay olacaqsan. Allah eləməsin. Mən deyirəm, məyər evdə qalıb, un çuvalına tay olasan. Mən onu demək istəyirəm ki, adam əvvəlcə görə kimə gedir. Baxa, bəyənə, tər dörünə bələd ola, sonra ərə gedər. Elə söz danışırsan ki, pişmiş toyuğun gülməyi gələr. Sən bu dörd divarın arasında kimi görə bilərsən, ay yazıq, hələ baxıb bəyənəsən də. Elə olanda evdə qız qalmaq yaxşıdır. Əşi, tək ağam sizi ərə versin. Mən qaçıb gedib nişanınızı görərəm. Evinə, eşiyinə baxarım. Sonra gəlib hamısını sizə nağıl edəyərəm. Yaxşı Aytelli, görünür bizim adaqlımızı bir sən görsən bəsdir. Bizim görməyimiz lazım deyil. Yox xanım, əvvəl mən görərəm, sonra da siz görərsiniz. Yaxşı, yaxşı Telli, qoy sən deyən olsun. Ta ki bizə ərə versinlər, yerdə qalanı asandır. Yox, mən ciyəz görüb bəyənməyincə ərə getməyəcəyəm. Amma siz elə görməmişdən də gedərsiniz. Vallahi xanım, elə görməmişdən ərə getmək yaxşıdır. Yoxsa əvvəl görəndə, sonra yaxşı olmur. Amma görməyəndə, ürəyin tələsir ki, tez görəsən.
ocağa giyinirler. Bezi yedirler. Sonra da faytona mindirip hurray hurray ile aparırlar. Hele de sen ayağının altında kurbanda kesirler. Otağa aparır. Gerdeğin dalında oturdular. Ürek döğüne döğüne gözleyirsen. Bir de görürsen ki kapı açıldı. Oğlan girdi içeri. Ay kız kelli. Kelli. Baş Allah elemesin ki böyle oğlan olsun ha. Bin kere demişem ki ben yatanda gel üstümü bastır. İndi üstü açık yatmışam diyesen belime soyuq deyil. Gerek rahmetli sana sağ olaydı. Gerek tekli bir senet değil. Ay ata, bize deseydin örterdik, bilmedik. Demedim, keçibdi. De durun gedin eve, ben de şehre çıkıram. Evden yakşı muğayet olun, durun. Gerek rahmetli sana sağ olaydı. Olmur. Tekli mənə əl vermir. 5 ildir ki, günü gündən geri gedirəm. İsrağa gün həkim Mirzə Hüseynə deyirəm ki, oram ağrıyır, buram ağrıyır. Deyir ki, arvadam. Hanı bir elə arvad ki, uğruma gələydi, alaydı. Əlbəttə mənə qız verməzlər. Çünki yaşım çox, pulum yox. Və bir də təzədən top tüfəng ilə evlənmək mənə yaraşmaz. Mənimki bir hallıca dulluca arvaddır ki, bir nəfər molla, 3 manat pul, 1 kəllə qəndlə iş tamam olur. Ondan sonra arvad gecələr bığıma həna yaxar, səhərlər də yuyar. Yatanda da belimə soyuq dəyməz. Qərəz, gedək bazara, görək nə var, nə yox. Qapı dolanıb gəzirəm. Amma axtardığımı tapa bilmirəm. Bu günü də başa çıxardım. Görüm nə olur. Ey bəxt, səndən mədəd. Arşin malala Shalala, bye.
Sen kız mədəninə düşmüşəm. Üçü birdən çıxdı. Deyin görüm gözəl xanımlar, nə istəyirsiniz? Çit, ipək, məxmər, bafta, tafta, hər şey var. Aş görək xoşumuza gələn nə var? Bu saat xanım. Oy, batmış nə göçə yoxlandı. Bax xanım, hər nə istəsən, hamısı burada var. Amma
Əcəb qızdır ha. Ay xanım, o tumanlıq nə yaxşıdır. İyi, nə lazım olan şeydir? Sənə lazım olmaz, amma Telliyə lazım olar. Doğru buyurursan xanım. Ağıllı qızdır ha. Neçə arşın buyurursan, qulluqçunuz üçün kəsim. Arşın neçədəndir? Heç necə, 12 qəpikdir. Amma sizə 2 şahıdan hesab edərəm. Bu cürə çıxdın arşını biz həmişə 8 qəpikdən alırıq. Elə versən, onda 10 arşın kəs. Zərəl yoxdur, sizə qurban olsun. 1, 2, amma deyəsən axtardığımı tapmışam. 3, 4, vallahi çox gözəl qızdır. 5, 6, 7, deyəsən elə qismətim bu olacaq. 8, 9, görünür ki, zahiri gözəl olan kimi batını da gözəldir. 10, 11, 12, fikrimdən çıxdı. Budur elə 10 arşındır, xanım. Bizə yaraşan heç bir şey yox. Xanım, sizə yaraşan parçam çoxdur. Ancaq evdədir. İnşallah gələn səfər gətirərəm. Xanım, evin abadan. Sənin əlinin bərəkəti mənə bəsdir. Nə bildin ki, əlin bərəkətlidir? Elə belə, ürəyimə damdı ki, sənin əlin bərəkətlidir. Vallah, mən deyən elə budur ki, var. Xanım, bura Sultan bəyin evi deyilmi? Özüdür. Abadan olsun. Bəs Sultan bəyin qızı hansınızdır? Bu özüdür. Allah ömür versin. Çox gözəl qızdır. Ay Gülçöhrə, gedə evə. Yoxsa əmim gələr, acığı tutar. Sağ ol. Var ol, xanım. Sən də sağ ol. Sözün doğrusu, bundan yaxşı qız görmədim. Və ola bilsin ki, heç də görməyim. Gəl əsgər. Ya qismətdə bunu al. Sultan bəy məni görməyibsə də adımı eşidibdir. Bilir ki, dövlətli tacir oğlanam. Yəqin qızı istəsən verər. İndi görəsən qız bilsə ki, mən doğrudan da arşın mal satanam, mənə gələrmi? Qızı bilmirəm, amma Sultan bəy bilsə ki, mən arşın mal satanam, 1000 ildə qalsa qız mənə verməz. Allahın altında qız bir də çıxıydı. Yenə görüb danışdıraydım. Aha, deyəsən gələn var. Gizlənim, görüm kimdir. Asya demişkən, arşın malçının sırsrəti yaxşıydı. İndi Asya desən ki, gəl səni ona ərə verək. Bir həşir qatar ki, deyər, mən arşın malçının tayıya. Amma məncə, arşın malçılıq da pis iş deyil. O da tacir kimi bir şeydir. Vallahi atam razı olsa, mən ona ərə gedərdim. Çünki nəsə olsa, üzünü görmüşüm. Bilirəm ki, şil deyil, kör deyil, keçəl deyil. Sifəti də xoşuma gəl. Üzü nəcib adamın üzünü xoşuyur. Onu qəşək giyindirəsən. Bir oğlan çıxar ki, bəy balası kimi. Mənə deyir, yəqin əlin bərəkətlidir. Özü də elə baxırdı ki, güya tək məni görürdü. Bir də görsəydi, yaxşıca diqqət eləyərdi. Gör, nə danışıram. Kim bilir, bəlkə onun arvadı, uşağı var. Bağışla, xanım. Qorxdum. Qorxma, qorxma, xanım. Deyəsən, mən arşınımı burada qoyub getmişəm. Olsa burada qalardı. Zərəl yoxdur, xanım. Evdə ayrı arşınım da var. Yenə o sayaq baxır. Gözü gözünə sataşanda elə bil məni İldırım kimi vurur. Xanım, Allahın altında Sultan bəyin sənin kimi 12 qız olaydı. Yəni, nə demək istəyirsən? Onu demək istəyirəm ki, bir qızını bəyə, birini xana, birini tacirə, birini mollaya, birini seyidə verib, axırda birini də mənə verirdi. Nə olar ki? Amma yox, xanım, verməz. Əlbəttə verməz. O bir bəy adamdır. Amma mən arşın malçı. Görünür ki, subaysan. Xalis subayım, xanım. Allahın bərəkətindən işim də çox yaxşı gedir.
Bir parça çöreğim var. Aç değilim. Bes ne için indiye kadar evlenmeyipsin? Ne sayık evlenim? Görmediğim kızı almaram. Gördüğüm kızlardan da hoşuma gelen, üreğime yatan bir neferdir. Onu da mene vermezler. Kız özü sana gelmez mi? Yagi ki gelmez. Çünkü o bey kızıdır. Sen evvelce kızdan sorulmuş sonra de. Ne bilirsen gelmez. Doğru buyurursan hanım. Böyleyse de görüm. Mene gelersen mi? Kim? Ben? Bəli, sen. Benim hoşladığım kız bircə sensen hanım. Ben elə bildim ki özgə kızdır. Senden başka özgəsi olabilmez. Bəs sen beni bir kere görmekle hoşladın. Elbette hanım. Göz gördü, könül sevdi. Gözüm seni gören kimi kalbim sevindiğinden çırpınmağa başladı hanım. Vallahi ben deli oldum. Bilmərəm sənsiz Elə ben doldum Elə ben doldum Elə ben doldum Dilbər Dura bilmərəm sənsiz Değilim. Bilmirəm. Amma xoşlamışam. Görünür ki doğru deyiblər. Qəlb qəlbi istər xanım. Mənə xanım demə. Adım Gülçöhrədir. Gülçöhrə. Bəs necə edək ki atan səni mənə versin?
atamdan ise birer birer vermez. Mən özgəsində ərə gitmərəm. Çox acəb. Birdən atan səni güclə ərə verər. Güclə getmərəm. Səni zorla qaçırlarlar. Özümü boğaram. Allah eləməsin, Allah eləməsin. İndiki belə oldu. Qoy bir yaxşı fikirləşim. Görüm, bəlkə bir əlaç taparam. Aha, indi sən get evə. Yoxsa bizi görərlər. Yaxşı olmaz. Xuda hafiz xanım. Xuda hafiz. Amma onu bil ki, sözüm sözdür. Deyirəm, vallah ürək bir olur. Yazıq qız məni xoşlayıbdır. Özü də bilmir ki, dövlətli tacirəm. Mən də qəsdən demədim ki, qoy axıra kimi qızı sınayım. Çox əcəb. İndi mən gedim, bir bahana ilə xalamı buraya göndərim. Baxsın, görsün, necə qız seçmişəm. Bu nə iş idi mən elədim? Yad oğlanla nələr danışdım. Heç qıza yaraşmaz. Bilmirəm, hardan gəldi çıxdı barçı malçı. Özü yaxşı, sözü yaxşı. Heç fikrimdən çıxmır. Necə könlüm pərişan olub. Aşık oldum, aşık oldum, aşık oldum, nice bir taze gülüne.